Bu selintidir, sel bunlar bilir babsın ha. Ancak layihə var. Ancak layihə gəlib yoxdur ki, özünüz yaxşı bir zamana, nə zamanadır, kim nəyi nədər edir. İndi mən göstərirəm, mən də özüm də çəkmişəm ki, siz atasıydım. Salam, hörmətli izləyicilər. Hazırda Qəbələ televiziyası vətəndaşların şikayəti əsasında Vəndam qəsəbəsindədir. Çəklişdəyik. Olduğumuz bu sahə girvə sahəsi adlanır və burada gördüyünüz kimi sakinlər çox sıx yerləşiblər. Onların evlərini də siz görürsünüz, yaşayış massividir bura. Amma vətəndaşlar nədən şikayətlənirlərsə, onların bizə ünvanladığı şikayətin səbəbi nədirsə, gəlin onu onların özlərindən öyrənək. Buyurun, zəhmət olun. Deməli, 50 il bundan qabaq burada su keçidləri qoyubdular. Bu Sovet hökuməti dövründə onda buralarda, burada yaşayış məntəqəsi yox idi. Kolxozun tütün sahələri, otlaq sahələri idi. Ev eşik olmuyor. Buradan qoyublar, onlar o vaxtı su keçidi qoyublar. Kolxoz istifadə eləsin deyib. İndi bu təzə layihə ilə gəlib həmin o da dolub da, işləmir. Yağış yağanda üstdən basır, hara gəldi, gedir. İndi burada yaşayış məntəqəsi salınıbdır. Gətirib bunlar həmin turbanı, köhnə turbanın böyründən fundament qazıb. Bax, özünüz də baxın, körpü yox, su keçidi qoyurlar buradan. Ağzında diriblər bu yaşayış məntəqəsinə. Deyəndə deyirlər, biz bunu ötürəcək belə üz aşağı. Üz aşağı hara, aşağısı hamısı evlərdir, yoldur. Yol çəkilir də görmüşük hamımız. Deməli, bu yolun qeyri hissələrində yol işçiləri işlədikcə su səpirlər. Ancaq burada yaşayış məntəqəsi olula, bu yolu, bax, keçin həyətlərə baxın, əl qalxdığa tozdur, and olsun Allah. Ya özümüz nəfəs ala bilirik, ya uşaqlarımız nəfəs ala bilir. Buradan 10 metri yuxarıda, dədə-babadan dağın dibindən o dağın aşağısına kimi kanal var. Həmən kanalı işləmir gedə, bu su axıntı ora gəlsə, heç bir təhlükə yaranmaz, heç bir nədər vətəndaşın şikayəti də olmaz. Belə biz aidiyyatı üzrə öz fikrimizi bildirir və xahiş edir ki, bunun bir ənzam çəksinə. Çünki buradan iki maşın yolu var, buradan bu kişilərin üç dənə həyət var, birbaşa bu su, çıxan su həyətə getməlidir. Bunu kim deyib ki? Bunu kim deyib ki? Bu hansı bir layihədir? Bunu kim çəkib? Biz buradan Salih müəllimə, onun podratçısı Xəlil müəllimə, bunları hamısını bir-bir sizin vasitəni çatdırmaq istəyir ki, bir baxsınlar görə və deməyiblər ki, bu yolçu çox gözəl, xoş. Biz özümüzə kömək elə, işçilərə çay da verir uşaqlar, su da verir lazım olanda. Hər köməkli əlimizdən gələn eləyirlər. Ancaq onlar da fikirləşməlidir ki, zaman yaşayış masivində buradan aşağıda 45-50 dənə ev var. Bəs bunun təhlükəsizliyi? Bunlar ara bağır, yəqin ki, nə Salih müəllimin, nə Xəlil müəllimin heç birinin xəbəri yoxdur. Azər hafta yol verib körpü tikintiyə, körpü tikintinin işçiləri də belə. Mən belə başa düşürəm ki, yəqin ki, oranın işçilərindən aidiyyatı bundan başlandı. Gəldilər, qoydular ki, bir neçim yoxdur. Onlar belə, mütəxəssis yox ki, desin ki, belədir. Kanal bağlıdır. Burada bunu tikincə, bir çəkilişi də orada eləyin, uçuba, bu domikin dalında. Baxın da, yuxarının suyunu bu kanala cəmləşdirib, bu kanalla yığışdırma olardı. Gəlir tam maniyyəsiz axıra kimi, həmən kanal dağın dibindən gəlir, tam maniyyəsiz aşağıda qara su deyən yer var. Ora qoşulur və salam, heç bir maniyyə yoxdur, heç bir orada təhlükəsizlik yoxdur, hər şey qaydasından gedir. Artıq elə bil ki, xəşlə çəkilmir. Bu kanala, o kanala ehtiyac yoxdur. Sadəcə olaraq, dədə-baba dediyimiz bu kanalla gedəndə burada məsələ bitir. Hörmətli izləyicilər, gördüyünüz kimi vətəndaşlara həm ekoloji nöqteyi nəzərdən zərər dəyir. Eyni zamanda onu da biz gərək nəzərə alaq ki, qarşıdan payız fəsli, ondan sonra isə qış fəsli gəlir. Yəni ki, bu
yaranmış vəziyyəti yəqin ki, daha da gərginləşdirəcək. Ona görə də aidiyyəti olan orqanlara üz tutaraq bildirmək istəyirik ki, bizim bu sujetimizdən ciddi nəticə çıxarın, yaranmış vəziyyəti həll istiqamətində addımlar atın və beləliklə də vətəndaş dövlətindən narazı qalmasın. Çünki belə hallar, belə vəziyyətlər bütün ölkəmizin ən mühüm turizm bölgəsi olan Qəbələnin də açanına xələl gətirir.